من هم شهیرم. Sağlığında ve işleyen müzakirinde vermek həmin məlumatı istimuldur. Bəzən deyirlər, plankəs Allah rəhmət eləsin, gözəl müəllim idi və yaxud da plankəs indi artıq işləmir, işdən çıxıb, pensiyadadır. Çox gözəl müəllim idi. Amma düşünürəm ki, müəllimlərin qiymətini, dəyərini onların sağ vaxtında, onların işlədiyi müddətində vermək onlarda, necə deyim, daha bir gözəl işləməyə onları sövq edir. Onlarda bir həyat stimulu oyadır. Qahrəm əlmə, təbrik edirəm sizi. Mən sizə...